xərçəng peyvəndinin ilk klinik sınaqlarına başlanılacaq. Nəticələr Qamaleya Epidemiologiya və Epidemiologiya Araşdırma Mərkəzində hazırlanmış anti-xərçəng peyvəndinin klinik sınaqları Rusiyada aparılır. Amerika Birləşmiş Ştatlarında isə oxşar peyvənd artıq insanlarda istifadə olunur. Onun klinik sınaqları davam edir. Nəticələr isə ümid vericidir. 3 il əvvəl melanoma ilə müalicə olunan ilk xəstələrdə yenidən yoluxma halı qeydə alınmayıb. Rusiya Elmlər Akademiyasının akademiki Qamaleya Epidemiologiya və Mikrobiologiya Elmi Təhqiqat Mərkəzinin direktoru Aleksandr Ginsburg bildirib ki, Rusiya xərçənginə qarşı peyvənd 2025-ci ilin ortalarında könüllü xəstələr üzərində sınaqdan keçirilməyə başlaya bilər. Dərman hazırda siçanlar üzərində sınaqdan keçirilir. Bu sınaqda alimlər xərçəngin ən aqressiv növlərindən biri olan melanomanı süni şəkildə peyvənd edir. Yeni vaksin immunitet sisteminə şiş hüceyrələrini tanımağa və onları məhv etməyə kömək eləyir.